ki sonsuzluğu müşahidə edilənlərin 96% -də müalicə mümkündür. Yeter ki buna kişilərin özləri maraq göstərsin, bir sözdə məsuliyyət doğulsunlar. Amma görünən odur ki, əksəriyyətlərdə sonsuzluğa yol açmaq düşüncəsizliyin, səhlənkarlığın nəticəsi və bir də yaşam tərzinin körköranə seçilməsidir. Sonsuzluq məhz bu səbəbdən dağılan ailələrin sayı az deyil. Statistika isə həyəcan təbliğ etməyə əsas verir sonsuzluqdan əziyyət çəkən cütlüklərdə problem 40% qadınlar, 45% kişilərdən qaynaqlanır. Yeni qurulan ailələrdə isə gənclərin 25% sonsuzluqdan əziyyət çəkir. Kişilər daha çox e, qeyri-salam həyat tərzi keçirdilər. Eyni zamanda həmsentifli həyat tərzində, belə deyək, çox insanlarda belə bir şey var. Ekologiya, oturaq həyat, aktiv həyat sürməmək əsərir. Ekologiyanın paralel qidaları, indiki qidalara nələr vururlar? Kimyəvi qatqılar hamsı ondan irəli gəlir. Bəzi gənclər narahatlıq hiss edən kimi həkim məsləhəti almadan körtəbiyi üsullara müraciət edir. Qeyripeşəkar məsləhətlərin sonu isə daha pis olur. Şəkillərdə də demək cəvan gənclər erkən cinsi əlaqəyə girməklə bəzi xəstəliklərə yoluxurlar. Həmin o xəstəliklərin nəticəsi olur ki, gələcəkdə onlarda sonsuzluq əmələ gəlir. Normal, yəni cinsi fəaliyyət əlbəttə ki 18 yaşından başlasa daha yaxşı olardı ki, yəni artıq gənc özünü necə deyirlər, dərk edəndən sonra. Bəlkə də həmişə vaxt biz görürük ki, uşağın dünyaya gəlməsi prosesində problem yaradan elə kişinin narahatçılığıdır. Və tutaq ki, xanım məlici alır, kişi məlici almır. Və bu orqanik problemlə yanaşı psixoloji problemlərə də yol açır. Bu gün cinsi problemlər də çox Mütəxəssislərin fikrincə, kişilərdə sonsuzluğu yaradan əsas amillərdən biri də pis vərdişlərdir. Artıq gənclər 18-20 yaşı var, başlayır cinsi və ə, fəaliyyətə, orada demək başlayır siqaret çəkmək, araq içmək və başqa-başqa adlarını demək istəməzdim, narkotik və ilaqə. Bunlar da gəti gələcəyə gətirib həmin o gəncləri kişi sonsuzluğundan əlbəttə söhbət gedir, ə, gətirib onlar da sonsuzluğa gətirib çıxarır. Kişi sonsuzluğunun demək onlar 96 faizi maliyyə olunur. Sadəcə olaraq 5.7 faizi var ki, artıq o gecikdirilmiş formada olur. Əhməd Məmmədov, Səbəh Hüseynmustafayev, ATV xəbər.